reading suallarına baxmağa çalışacağıq. Yaxşı, başlayaq. Choose a correct variant 7-ci sualda düzgün variantı istəyir bizdən. If baxsaq, zaman uzlaşdıran bağlayıcılarımızdan biridir. Demək ki, bizdən nə istəyir? Zaman uzlaşmasını istəyir. Bunu sizə dünən, səhv eləmirəmsə, dünən çəkdiyim videoda izah eləmişdim ki, əgər variantlarda feillər verilibsə, bizdən bəllidir ki, zaman uzlaşmasını istəyir. Variantlarda cümlələr veribsə, demək ki, completesini istəyir. Yaxşı, indi baxaq. Bağlayıcıdan sonra zaman uzlaşmasına görə gələcək zaman işlənməz. Yəni, future simple forması olmaz. BSF-dir, DSF-dir və CSF-dir. Qaldıq A və G variantları arasında. Gələcək zaman keçmişlə uzlaşmır. YSF-dir, A variantı düzdür. Gələcək indiki ilə uzlaşır. We won't go to the country on Sunday if the weather is windy. Əgər hava küləkli olsa, biz bazar günü kəndə getməyəcəyik. 8-də. Variantlara baxsanız görərsiniz ki, nədir? Təbii ki, qısa cavablar, short answers bölməsindən düşübdür testimiz. Okay. Biz bilirik ki, but olanı bir tərəf təsdiq, bir tərəf inkar olur. Cümləmiz təsdiq cümləsidir. Onda bu da təsdiq olmamalıdır, inkar olmalıdır. Asəfdir. Təsdiq cümləsinin qısa cavabı neyizə ilə başlamaz. Ona görə yeni və deyini çıxırıq. Has to verib. Has to-nun sual inkarı do does ilə düzəlir. Ona görə cavab olur B variantı. So do I. Have olmaz. Have o zaman olar ki, özündən sonra participle to formalı fail gəlsin ya da zaman zərf gəlsin. Görürsün ki, burada fail gəlməyib. To cavab. 9-a baxırıq. Cümlə quracaq. Birinci cümlə mübtədasını tapaq. The boy. 3. Has been cutting. Fail. Daha sonra tamamlıq. The wood. In the garden. For 15 minutes. Və yaxud da for 15 minutes in the garden. 6-2. 3, 5, 1, 4, 6, 2. 3, 5, 1, 4, 6, 2. 3, 5, 1, 4, 6, 2 Y variantındadır. Bir de 4, 1 verildiği variant var. 3, 5'den sonra 4, 1 yazamırıq. Çünkü 4'ü necə gətirək? Birinci nə kəsdiyini deyirəm, sonra harada kəsdiyi, düzdür mü? Davam edək. 10-cu sualımız. Okay. Baxanda görüşü bağlayıcı bölməsi. Not only, but also olmalıdır. But-ın also-su yoxdur. Neyzə or yox, neyzə nor olur. Boss or yox, boss and olur. Eyzə nor yox, eyzə or olur. Və cavabımız or B variantı. Boss she and her sister lives in New Orleans. Deyir ki, həm o, həm də onun bacısı Yeni Orleans'da, New Orleans'da yaşayırdılar. Və 11-ci sualımız. Baxsaq görüşü ki, nədir? Mübtədi xəbər uzlaşması. Kətil malqara həmişə cəmdə olan isim olduğu üçün cəm xəbərli işlənir. R, ver, 1, 2, cavab B variantı. 12-ci sualımızda vergüldən ayrılıb disjunctive question bölməsinə aiddir. Vergülə qədər ki, isə təsdiqdir. Vergüldən sonra inkar olacaq. Okey, onda mən B-ni çıxıram və D-ni çıxıram. İz veribsə, uşaqlar, izin inkar nədir? İzin. Bitti. Başqa bir şey ehtiyac yoxdur. Yadda saxlayın. Vergülə qədər ki, isə də is, was, am, are tipli şeylər varsa onların inkarını yazırsınız. Yəni, başqa bir şey ehtiyac yoxdur. Ya da modal fiillər veribsə. Eyni qaydadır. Əzəz verib, adi dərəcə işlənir əzəzin arasında strong, c. 14-də deməli, to verib, düzdür. Özündən sonra to işlənən bir şey lazımdır. Can, must, should. Bunlardan sonra to gəlmir. Have ilə to-nun arasında söz daxil olmaz. Yəni, haven't to olmaz. I don't have to olsaydı, bəlkə düz olardı. Cavab olur, y variantı. I have to wash the dishes. Mən qabları yumalıyam. 15-ci sualda, which adjectives are closing meaning? Close meaning, sinonim olan sifətləri istəyib bizdən. Ok, devoted, sadiq, faithful, sadiq. Yəni, 1-4, cavab olur, D variantı. Deməli, proud, gururlu, fəxrli mənasında, fearful, qorxulu və fairy, fairy isə sehirli anlamda işlər. Bu da düz gəlmir, 1-4. Sonra 16-cı sualımızda nida cümləsini istəyir. Nida cümləsində xəbər mübtədadan önə keçməz. Have you yox, you have olmalıdır. 3 və 4-ü çıxırıq, 1-2 olan variantı götürüb. Başqa heç nəyə baxmağa ehtiyac yoxdur, sadə düşüb. 17-ci sualımızda düzgün variant, baxın, dünən videoda deyirdim, uşaqlar yadınızda, apostrofesdən sonra isim gəlibsə, bəlli edir ki, artıq burada apostrofesdə bir şeylər verirsə, yəl çal soruşur. Eyni, choose a correct variant məsələsini deyirdim elə. Okay, chess play attached-də apostrofesə düzəldir. Bir düzdür. Woman S qəbul etməz, kökdən dəyişir.
Children apostrofesinə düzəlir. Çünki çöşdən dəyişən isimlərin yəni çal apostrofesinə düzəlir. To 2 deməkdir. İsmin qarşısında birdən böyük say varsa o isim cəmlənir. Our yox, ours və apostrof olmalı. 4 səhvdir. Tomorrow apostrofes veribdir. Yəni 1, 3, 5. Bu da B variantı olmuş olur. 18-ci sualımızda. Police men. Görürsünüz, bak bu cəmdədir. That olmaz. This olmaz. Each olmaz. Qaldı A və D variantları. Bizim mübtədamız isə bravery-dir. Təkdə olduğu üçün they yox, it olur. Bax, uşaqlar, yadda saxlayın. İşarə vəznini yanındakı ismə görə təyin edirik. Sondakına yox, yanındakı ismə görə. Amma cümlənin mübtədası ən sonda gələn isimdir. Yəni, mən bura yazacağımı ən sondakı ismə görə, işarə vəznini ən birinci ismə görə təyin edirəm. Ona görə cavab A. Və 19-cu sualımızda passive voice. Nə istəyir məhsunu? Jane ilə başlamayacaq cümlə. A səhvdir. Y səhvdir. Teach inki qeyri mənzəmə zaman present simple olduğu üçün am, is, are lazımdır bizə. C-də to be informası yoxdur. D-də was verib səhvdir. B düzdür. Is verib çünki. Və 20-ci sualımıza baxaq indi. 20-də belong uşaqlar to ilə işlənir. Onda mən bütün variantları çıxıram. Looking for the book olacaq. Kitaba axtarır. Düzdür mü? Nə deyəcəm? Sara dərhal onun atasına məxsus olmuş, yəni atasının olan kitaba axtardı. O mənada işlənir. Ya da belə deyək, bir zamanlar atasına məxsus olmuş kitaba axtarır. O mənada. 21-ə baxaq. Washington şəhər adıdır. Boşluqla işlənər. D getdi, Y getdi. United States the article ilə işlənir. İstisna ölkə adıdır. Və Pacific Ocean, sakit okean. Bu da D article ilə işlənəcək. Çünki su hövzələri D article ilə işlənir. Okean adları D article. Sabah. 22-ci sualda. Look forward to. Bu bir ifadədir və özündən sonra ing-li feil tələb edir uşaqlar. Bunu mən xüsusi olaraq hazırlıqda qeyd etmişdim. Look forward to istisnaçı özündən sonra ing gəlir. Yəni sən burdakı to-ya görə a mən to məsələn here yazım desən səhv olacaq. Çünki bu to look forward-ındır. Məsdər tərkibi olan to-nun deyil yəni. Ona görə cavab Reading suallarımızda da baxaq. 30-cu sualı sona saxlayaq. Çünki deyir, which country is the most beautiful in the world and why? Dünyadakı ən gözəl ölkə hansıdır və niyə? Mən nə bilim, hansı ölkədən söhbət gedir, düzdür. Bu haqda bir şey yazamaram. Mətnə əsaslanmalıyam onda. 29-da after Hollywood, Morocco davamını istəyir məndən. İki dənə sözü də ən az dəyişməliyəm. Okay. Bütün mətni analiz etsəz, uşaqlar görərsiniz ki, bir dənə yerdədir Hollywood. Besides Hollywood, Hollywood'dan başqa. Morocco is one of the most popular places to film major action movies. Okay. İndi Morocco'dan sonra izi yazacaq. Okay. Zaten mənim cümləm olduğu kimi qalacaq. Sadəcə iki sözü ya da üç sözü öz sözlərlə ifadə edəcəm. Düzdür. One of the most famous places yazaram. Okay. Bunu dəyişirəm popular yerinə. Famous yazaram. Famous places to film. Major action movies yazmayıb da. Major yerinə yaz main. Ya da ki, nə bilim, most action movies. Olacaq, düz olacaq. İki dənə sözü nə etdim? Əvəz etdim. Bir də həmin cümləni köçürmürəm. Uşaqlar, bax, buradan yazırıq. Is one of the most popular yerinə. Most famous yaz. Nə bilim, most... nə deyə bilərəm? Yer deməyəcəm, most marvelous yaz, buna sinonim olaraq gətirə bilərsən. Amma popular, famous ya da well-known daha gözəl gedir. Places to film major action movies, major yerinə də yaz main ya da yaz most action movies. Ən çox, yəni əksəriyyət o mənada. Bitti. 28-də an effect sözünə sinonim istəyir ikinci paraqrafdan. Effect, effect deməkdir. Bir dəqiqə gözləyin, bunu fail olaraq verib, yoxsa isim olaraq. An effect, təsir. Və buna sinonim istəyir. Okay. Baxaq görək, hardadır? Most important part, yox. Influenced by other cuisine cultures. The cuisine typically mixture of cuisine with something influence. Influence, təsir, isimdir. Bax, buradakı isimdir, buradakı feildir. Çünki yazılı şeyini də, influence həm feil, həm də isim olaraq işlənir. Influence yazırsınız, təsir bitdi. Və 27-ci sualda, birinci paragrafdan definition. To build something or to make something much as a road, such as a road, building or machine. Yol, bina ya da maşın
kimi şeyleri düzeltmək və yaxud da bir şeyi tikmək. İndi bu nədir 27-də? Biz bunu deyəcəyik. A. Construct. Buralarda bir yerdə görmüşdüm construct sözünü. Ay da, haradadır bu? Yoxdur. Nəsə, bir dənə başdan göz atım onu da. Çünki construct sözü olmalıdır, səhv eləmirəmsə. Bu definişinə o uyğun gəlir. Allah Allah, bu haradadır? A, bu deyil burada. Construct, teachme. Bu arada construct sözünün definişini uşaqlar test toplusundakı mətinlərdən birində də verilmişdi. İstəmişdi, construct olacaq. Bu belə. 26-da mətinin haqqında da sonda baxaq. 27-də baxaq. The old buildings of Marrakesh. Okay, Marrakesh'in deyir ki, qədimi binaları. Necədir ki, old buildings haradadır ki? A, bu deyil buradadır. Old buildings in Marrakesh. Nə deyir? Deyir ki, red sandstone which were used to construct. Aha. Qırmızı daşlardan istifadə olunubdur. The red color of the city comes from. Aha, qırmızı rənginə bağlı bir şey deyil, düzdür. Şəhərin qırmızı rəngi deyil, buradan gəlir. Okay. Are used for film movies. Elə bir şey demir, düzdür. Were blue, blue yox, red dedi. B səhvdir. Were constructed by Europeans. Avropalılarla bağlı bir şey demədi o cümlədə. Are restored by the government. Restore olması ilə bağlı bir şey demir. Amma make the city look red. Y variantı tamamilə düzdür. Şəhəri qırmızı göstərir. And və ilk bir dördüncü sualda doğrunu istəyir. The city of Marrakech is entirely painted pale blue. Okay. Solğun blue rəngdədir. City of Marrakech. The entire city is painted in pale blue. Hansı şəhərdən ama söhbət gedir? Baxım görüm. Haradadır ki? İtirdim yine. Deyir ki, the origin of Phuket. Bu da Chefchaouen belə bir şəhər var. Şəhər adı. Blue Pearl of Morocco. Bax, bu nədir? Is one of the most beautiful cities. Hansı şəhərdən söhbət gedirmiş? Bu Chefchaouen-dan. Yəni, Marrakeş-dən söhbət gedmir. Çünki there is also a red city which is called Marrakeş ayrıdır. Marrakeş qırmızı rəngdədir. Yəni, ona görə bu nə olacaq? Bir səhv olacaq. İçidən. İstəyir ki bizdən Morocco is situated in the northern part of the continent. Qitənin şimal hissəsindədir. Situated in North Africa. Görürsünüz. Afrika qitəsinin bəli şimalındadır. Yəni içi düzdür. The word Morocco is derived from the Berber language. Berber language. Bu Berber dilindən götürülür. Okay. Haradadır ki? The origin of the name. Baxın, Morocco'dan söhbət edir. Başqa şey yoxdur onda. Origin of the name of the country comes from the Berber language. Okey, demək bu da düzdür. Berber dilindən gəlir. 4-də the city of Chef. Bunun adını deyə bilmərəm. Uşaqlar Chefchaouen. Nəm nədir? Belə bir şey deyil. Is built of red stones. Qırmızı daşlarla. Amma indi oxuduq axı. Bax, buna nə dedi? Chefchaouen also known as the Blue Pearl is one of the most beautiful cities in the country. Entirely the city is painted pale blue. Solğun mavi rəngdədir. Qırmızı rəngdə deyil axı. Burada red yazı. Bax, 4 ona görə nədir? Səhvdir. 2-3. Cavab olur D. Və 23-cü sualda what is the crucial part of Moroccan cuisine? Moroccan mətbəxinin deyir ki, əsas hissəsi nədir? Aha, Allah, qəşə sualda. Important part of the cuisine nə yazıqdır? Deyir ki, Moroccan food is usually well cooked, yaxşı bir şey. Knowing how to cook with spices is the most important part of the cuisine. Nədir? Deyir ki, mətbəxin əsas hissəsi hansı ədviyyatlardan istifadə edərək bişirməyi bilməkdir. Hansı? Using spices in cooking properly. Görürsünüz, xüsusi olaraq bişirərkən ədviyyatlardan istifadə etmək. Okay. Arabic Andalusian burada important olan hissədə bu yoxdur. Including some parts of European cuisine bunu da deməlidir. Using mainly local products. Bu da deyil. Serving half cooked, half deyil, well cooked dedi. Görürsünüz uşaqlar, əslində o qədər də tərcümə etməmək deyəcək yox ki, using spices görürsəm tapacam. Amma açıq suallarda bəli tərcümə lazımdır, 100%-100%. Okay. İndi mənim 30-cu sual qaldı ki, pardon, mətnin haqqındaydı. Mətnin haqqında olduğunu gəlin analiz edək. Morocco ölkəsindən söhbət getdi. Morocco mətbəxi, Morocco'nun film çəkməsi Hollywood'dan sonra ən məşhur olanlardan, düzdür. Bu ölkədən söhbət gedib, əla. Yaxşı, indi nə deyəcəm?
With a great history and culture. Ölçədi. Tamam, bu qaz. City şəhərdən yox. Morocco ölçədi və onun şəhərlərindən bir hissəsini danışdı. Hamısı yox. Arabic, Andalusian, nə bilim, Andalusian, hə, cuisine. Mətbəxtdən bir dəfə söhbət edib olmaz. Origin of the name Morocco. Morocco adının orijinalda, yəni ilkin forması xeyir. Moroccan city, Moroccan şəhəri. Təhsil solğun mavi rəngli olan şəhərdən söhbət edib. Həm də şəhərdən yox, ölkədən söhbət edib uşaqlar. Cavab olur A variantı. Bax burada hardan tapasan, nə deyir? Colorful country, ölkədən söhbət edib də. Yaxşı, indi 30-a baxaq. Dilim niyə o qədər çalışdı? Və 30-cu sualımız. Which country is the most beautiful in the world and why? Deyir ki, hansı ölkə dünyada ən gözəldir və niyə? Yaxşı, biz cümləmizi belə yazacağıq. Aha, başlayaq. Başlayamırıq. Aha, çox şey. To my mind, mənim fikrimcə deməkdir. Bunu artıq videolarda çox qeyd etmişəm. To my mind, I think, according to my opinion və s. In my opinion da deyə bilərsiniz. To my mind, the most beautiful city, country, pardon, country in the world. Dili dəyişim, devam edelim. In the world is Morocco. Belə yazılır da. Yazılışına çox da tatmin yox bu ölkənin. Morocco. Morocco. Tamam. Odur. Morocco. A, bunu yazdım. Bunu ama vergülden ayrım. Çünkü Morocco because it has colorful cities and views. Ne var? Rəngarəng şəhərləri və mənzərələri var. Düzdür, bunu dedim. Sonra nə əlavə edə bilərəm? Bir dəqiqə gözləyin. Başqa nə əlavə edə bilərəm buna? Məsələn, başqa nə var? Məsələn, deyə bilərəm ki, beautiful cities. Məsələn, yazdım ya, düzdür, şəhərləri vardı, rəngarəng şəhərləri vardı və mənzərələri var. Bunun davamını gətirirəm. Mərakeş necə yazılır da onun yazılışına tez baxaq, səhv yazmayaq. Bax bu, Mərakeş. A, davamını gətirirəm. Is one of them. Şəhərlərindən biridir. Which has view of red color. Nə deyirəm? Deyirəm ki, Mərakeş onlardan biridir ki, qırmızı rəngdə görünüşü olan, mənzərəsi olanlardan biridir. Yəni, nə şəhərlərindən biridir. Və yaxud da belə de, one of demi istəsəz yaza bilərsiniz. One of its cities deyə bilərsiniz. Fərqi yoxdur. Red column. Başqa nə yaza bilərik? Məsələn, buna əlavə olaraq, o bir şəhərin adını yazmaq istəmirəm. Başqa bir cümlədə yazaq. Məsələn, deyir ki, were used to construct, belə deyək, in the past, the red sandstone and the clay were used to construct people və yaxud da belə deyim, build these cities, bir dəqiqə gözlə. Kimə deyirəm sən? Nəysə, in the past, keçmişdə, this city və yaxud da belə yaza bilərəm, people of this city construct yazmayıb, mən yazıram build. Bu zaten bu onun sinonimini şeyde vermişti, construct'ın definition'da vermiş, düzdü. Build the city with the red sandstones, sandstones. That's why its color
Attracts. Attracts people all over the world. Ne dedim? Dedim ki, onun harda başlatmam. Ha, keçmişte insanlar bu şehri, yani bu şehrin belə deyək, yerli xalqı, population da yazarsınız, people da yazarsınız. Bu şehrin deməli insanları, şehri qırmızı rəngdə olan deməli. Nəylə? Daşlarla çiçiblər. Elə buna görə də o bir çox insanların dünyadan bir çox insanların diqqətini cəlb edir. Bunu belə yazmaqla kifayət edilmiş oluruq. Uşaqlar, üst cümləni yazmanın asan yolu odur ki, birinci Azərbaycan dilində qurun həmin cümləni, mübtədasını, xəbərini, tamamlığını ayırın. Birinci mübtəda, sonra xəbər, sonra tamamlıq. Yəni söz sırasını gözləyərək yaza bilərsiniz və bağlayıcılardan da düzgün istifadə etməyə çalışın. Bu qədər. Videonu bəyəndinizsə like etmək, kanala abunə olmaq, şərhlər bölməsində öz fikirlərinizi bildirmək və maksimum şəkildə videonu paylaşmağı unutmayın. Sağ olun.